Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Dövlət Məşğulluq Agentliyinin Göyçay Peşə Hazırlığı Mərkəzi, Kənd Təsərrüfatı Nazirliyinin Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutu ilə əməkdaşlıq çərçivəsində iyunun 25-də Göyçayda Agroturizm və Məşğulluq Festivalı təşkil edib. Festivalda Göyçay və ətraf rayonlardan olmaqla ümumilikdə 10 rayon və şəhərdən 40-a yaxın kənd turizmi, o cümlədən agroturizmlə məşğul olan şəxsin təsərrüfatlarının təqdimatı keçirilib. Eləcə də müxtəlif əlişləri olan şəxslərin məhsullarından ibarət sərgilər açılıb. Çıxış edənlər bildirib ki, bugünə qədər dövlətin həyata keçirdiyi layihələrin nəticəsidir ki, müxtəlif layihələrdə Azərbaycanda Qadın Sahibkarlığının İnkişaf Assosiasiyasının sahibkar üzvləri də təmsil olunur və bu da Azərbaycan qadınının adına uğurdur. Vurğulanıb ki, festivalın təşkilində əsas məqsəd regionda agroturizm və ekoturizmin, eləcə də qastronomiyanın inkişafına dəstək olmaq, yerli sahibkarların agroturizmə marağını artırmaq, agroturizm sahəsində idarə etmə təcrübəsini təşviq etməklə əhalinin məşğulluq imkanlarını genişləndirmək, peşə hazırlığı mərkəzlərinin müdavimləri, xüsusilə də gənclər üçün əlavə gəlir və qazanc gətirən, həmçinin iqtisadi dayanıqlılığı, özündə birləşdirən turizm növlərinin inkişafına dəstək göstərməkdir. Qeyd edilib ki, agroturizm vasitəsilə kəndlərin sosial-iqtisadi inkişafına təkan verilir, yeni iş yerləri yaradılır, sosial-mədəni xidmət sahələrinin inkişafına yol açılır. Festivalda iştirakçılar kənd təsərrüfatı, ictimai iaşə və agroturizm istiqamətində maraqlı subyektlərin sərgiləri ilə tanış olublar. Həmçinin festivalda qadın sahibkarların müxtəlif əlişlərindən ibarət sərgiyə baxış keçirilib. Habelə, bu istiqamətlərdə fəaliyyət göstərən sahibkarlıq subyektlərinin məhsulları və həyata keçirilən layihələr nümayiş etdirilib. Ümumiyyətlə, sahibkarlığın inkişafında, qadın sahibkarlığının inkişafında artıq dövlətin həyata keçirdiyi layihələrin nəticəsidir ki, bugün ən müxtəlif layihələrdə Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının sahibkar üzvləri də təmsil olunurlar və bu da əlbəttə ki, qürur vericidir, Azərbaycan qadını adına uğurludur. Çox fərəhləndirici bir haldır ki, bizim aksiyanın 10 nümayəndəsinə yaxın bu festivalda öz məhsullarını, öz əlişlərini nümayiş etdirirlər. Bu da onun göstəricisidir ki, aksiya öz aktiv işlərini nəinki Bakıda, həmçinin də regionda aktiv xarakterdə həyata keçirir.